xoş gördük Hadrutda. Bəli. Cari ilin 9 oktyabr tarixində Azərbaycan ordusu tərəfindən işğaldan azad edilən Xocavənd rayonunun ərazisində yerləşən Hadrut qəsəbəsindəyik. Hadrut qəsəbəsində olduq və möhtəşəm bir yerdir. Və onu qeyd edim ki, mənə yaşım əl verməyib ki, işğaldan əvvəl əzəli torpaqlarımızı görüm. Ancaq bugün isə ilk dəfə olaraq azad edilmiş ərazilərimizə, torpaqlarımıza ayaq basıram. Çox təəssüf ki, ermənilər buradan çıxdıqları zaman talan ediblər, demək olar ki, qəsəbələri, şəhərləri və təbii ki, buranın bərpa işlərinə ehtiyacı var və görüləcək. Hazırda da elə Hadrut qəsəbəsində bərpa işləri gedir və bizə söz vermişdi ki, İqtisadiyyat Nazirliyi yanında Əmlak Xidməti, Dövlət Xidmətinin əməkdaşı Elçin Əhmədov bizə məlumat verəcək, elə onu eşidəcəyik. Buyurun, Elçin müəllim, xoş gördünüz. Salam, xoş gördük. İlk öncə xoş gəlmisiniz. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Müzəffər Ordusu xalqımızın arzusu olan müqəddəs torpaqlarımızı işğaldan azad etmişdir. Müqəddəs torpaqlardan biri də Xocavənd rayonunun Hadrut qəsəbəsidir. İşğaldan azad olunmuş digər şəhərlərimizdə və rayonlarımızda infrastruktur layihələri həyata keçirilir. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti də öz fəaliyyət istiqamətlərinə uyğun olaraq Hadrut qəsəbəsində küçə və prospektlərdə ünvan lövhələri və küçə istiqamət nişanları quraşdırır. Biz bu prosesə Xocavənd rayonunun Hadrut qəsəbəsinin ərazisindən start vermişik. Qeyd edim ki, Hadrut qəsəbəsində 19 küçə var. Hazırda gördüyünüz kimi küçə istiqamət nişanının işləri həyata keçirilir. Onun dirəyinin qazıntı işləri həyata keçirilir. Və bu proses inşallah digər işğaldan azad olunmuş şəhərlərimizə və rayonlarımıza da həyata keçiriləcəkdir. İlkin müəllim, küçələrin müəyyənləşdirilməsi prosesini, yəni siz mi baxırsınız, necə müəyyənləşir ümumiyyətlə? Küçələrin müəyyənləşməsi, coğrafi yerləşməsi, başlanğıc və son nöqtəsinin təyin olunmasının, bəli, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin həyata keçirilir. Lakin adların verilməsini isə müvafiq icra hakimiyyəti orqanları həyata keçirir. Yəni Hadrut qəsəbəsi üzrə 19 küçə adını Xocavənd rayon icra hakimiyyəti tərəfindən adlandırılmışdır. Gördüyünüz küçə hal-hazırda yerləşən küçə Mir Mehdi Xəzani küçəsidir. Mir Mehdi Xəzani də Xocavənd rayonunun Tol qəsəbəsində yaşayıb yaratmış alimlərdən biri olmuşdur. Onun adını daşıyan küçənin istiqamət nişanı hal-hazırda quraşdırılacaq. Elçin müəllim, bəs belə bir sual verim. Ümumiyyətlə, işğaldan azad edilmiş bir ərazidə fəaliyyət göstərmək, işləmək necə bir hissdir? Çox gözəl, çox qürur verici hissdir. Allah müzəffər prezidentimizə, Cənab İlham Əliyevə və ordumuza can sağlığı versin ki, bizə bu xoş günü yaşatdılar. Sözün açığı, bu gözəl sual verdiniz. Açığı, mən də Xocavənd rayon sakiniyəm, bu rayonda doğulmuşam. Mənim üçün iki qat mən deyərdim. Xoş, gurur verici andı. Elə ki, biz bu torpaqları uzun illər, 28 il 1992-ci ildə işğal olunubdur, oktyabr ayının 2-sində Xocavənd rayonu işğaldan işğal olunmuşdur. O ildən bu vaxta qədər biz torpaqları görməmişdik. Şükürlər olsun ki, indi Sizin yaşınız əl verib görməyə görmüşdünüz? Xeyr, mən 2 yaşımda olanda çıxmışıq biz torpaqlardan. 2 yaşından bu yana heç görməmişdiniz və bugün görə bildiniz. Bugün bura görə bildim, şükürlər olsun bugünə ki, bizə bu günü yaşatdı. Sağ olsun cənab prezidentimiz ki, bizə bu anı yaşatdığı üçün, bu görüntülər yaşatdığı üçün. Biz də sizi təbrik edirik, bundan sonraki fəaliyyətinizdə uğurlar arzu edirik. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirik. Elçin Əhmədov idi müsahibim, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin əməkdaşı. İndi isə keçid edək qəsəbə ərazisinə. Qəsəbədə gəzdiyimiz zaman görürük ki, ermənilər buradan çıxdıqları zaman hər şeyi talan edərək çıxıblar. Evlərdə sağlam bir əşya, nə bilim, və yaxud da ki, nəsə sağlam bir mebel olsun, nə bilim, yemək olsun, hamısını dağıdaraq çıxıblar. Hər bir şey ki, məhz onlar buradan gedirlər, hətta yandırıblar bəzi evləri və qəsəbənin, ümumiyyətlə, işğaldan azad edilmiş bütün ərazilərimizin bərpaya ehtiyacı var. Yaxın gələcəkdə Hadrut qəsəbəsindən geniş bir reportajımız olacaq. Sizi həmin reportaja baxmağa dəvət edirik. İndi isə hələlik bu qədər.